Kanalımıza xoş gəlmisiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. Rusiya silahlı qüvvələrinin Ukraynanın Sumi vilayətini atəşə tutması nəticəsində 2 dinc sakin həlak olub. Tündem az Ukrayna mediasına istinadən xəbər verir ki, zərbələr nəticəsində 20 nəfər yaralanıb, onlardan 3-ü xəstəxanaya yerləşdirilib. Jurnalist Elvin Elxan və müğənni Nuran Məmmədov ağır qəza keçiriblər. Onlar axşam saat 22:00 radələrində Axundov kitabxanasının yanında piyada keçidindən keçərkən sürətlə şütüyən Mercedes markalı avtomobil tərəfindən vurulublar. Müxtəlif ağır bədən xəsarətləri alan Elvin və Nuran təcili şəkildə özəl klinikaların birinə yerləşdiriliblər.